Hər kəsə salamlar, Thesis Company-yə xoş gəldiniz. Bu dərsdə scroll view-ları görəcəyik. Scroll view, yəni ekranın deyək, sürüşdürülməsi. Məsələn, siz ekranda uzun bir yazı oxuduğunuz zaman ekranı sürüşdürürsüz, yazı aşağı sürüşür, yəni. İlk öncə mən buradan butonu silirəm, bu relative layout idi, keçən dərsə gördüyümüz relative layout. Butonu sildik, qaldı text view. Burada layoutun növünü və yaxud da text view-u dəyişdirməyə ehtiyac yoxdur. Onsuz da yazımız text view-un içərisində olacaq. Neyniyək? Gələk bura text view-a eninə və uzunluğuna, yəni hündürlüyünə burada dp ilə mi vermişik? Bəli, hündürlüyünə 150 dp vermişik. Enində match parent vermişəm. İkisində wrap content deyəcəm. Gördünüz, wrap content. Wrap content demişdim ki, yəni yazının belə deyək, eni və hündürlüyü qədər eləyəcək həmin bu text view. Yəni yazı nə qədər uzun olsa, o qədər enli və o qədər uzun olacaq həmin bu text view-un ölçüsü də. Gördüyünüz kimi onsuz da burada kiçildi. Gəlirəm mən bura koda. Bu yazısını siləcəm. Mən bura mənim oyunumun belə deyək, açıqlamasını yapışdıracağam. Uzun bir mətn olacaq bu. Bunun belə deyək, sürüşdürülməsi üçün ekranın uzunluğundan böyük olmalıdır. Mən bunun üçün gəlirəm bura. Text size-ını böyüləcəm bunun. Buradan tez text size yazsaq gələcək. 14-dür. Mən bunu eləyəcəm. Məsələn 30, hətta 36 eləyək. 36 SP eləyəcəm. Və gördüyünüz kimi belə uzandı və belə deyək, yazı bitməmiş text view bitir bu formada. Biz bunu emulatorda işlətsək, ekranın sürüşə bilmədiyini görəcəyik. Yəni, hal-hazırda bu formada ekranı biz sürüşdürə bilmirik. Hətta emulatoru açıb baxaq. Gördüyünüz kimi açıldı proqramımız, emulatorumuz. Buradan gəlirəm, Activity 3 butonu qoymuşam bura. Yəni, həmin o Activity 3-ə keçmək üçün. Tıklayıram və gördüyünüz kimi aktiviteyə gəldi. Ancaq mən bunu aşağı sürüşdürməyə çalışdığımda gördüyünüz kimi sürüşmür bu. Yazının tamamını görə bilmirik. Bundan ötürü nə edəcəyik? Scroll view-dan istifadə edəcəyik. Gəlirəm bura. Buradan text view-umun hamısını seçirəm. Kəsirəm və text view-umu burada. Təkrardan geri yapışdıracağım. Buradan scroll view əlavə edəcəm mən bura. Scroll view deyə əlavə etdim və bunu match parent desəz, enini, yəni ekranın sağ və soluna yapışdırsın. Hündürlüyündə wrap content deməyimiz yetərlidir. Yəni nə qədər olsa o qədər uzatsın scroll view-u. Və bunu bağlayırıq bu formada. Bu formada scroll view-umuzu əmələ gətirdikdən sonra bunun içərisinə mən gəlib text view-umu yapışdıracağım təkrardan. Gördüyünüz kimi yapışdırdım. Burada bir problem yoxdur. Gördüyünüz kimi text view-um təkrardan gəldi. Və biz hal-hazırda bunu işlədib görək işləyirmi. Gördüyünüz kimi proqramımız açıldı. Gəlib buradan təkrardan Activity 3-ə keçirəm. Text view-umu gördüm. Və mən bunu sürüşdürürəm və gördüyünüz kimi sürüşür və mən yazının tamamını görə bilirəm hal-hazırda burada. Scroll view-lar bu qədər. Biz bunun içərisinə text view-dan əlavə buton da və ya başqa şeylər də qoyub, yəni layoutumuzun içərisində bir dənə scroll view əmələ gətirib və dizaynımızı həmin bu scroll view-un içərisində eləsək normal bir şəkildə ekranımızı artıq sürüşdürmə qabiliyyəti gəlmiş olacaq. Bu dərslik bu qədər, gələn dərslərdə görüşmək üzrə.